ölkələr susur. Bax yenə dövran tərsinə, yenə varlı kəsibi soyur. Sən yenə bunların əksinə, nələrin şahidi sən olmuşsan. Nələri bilirsən yalnız sən, vicdanı irəli tutmuşsan. Və heç vaxt olmamışsan kürən. 20 yaşında, abyasın Azərbaycanda. Həqiqət və ümid verdinsən xalqa. Dəqiq vicdanlı qərərsiz, zirizlərin bunlar sənin. Xalqın gözü tərəzi, sən isə onun qəlbi. Qəlbi. Ağıl yaşda deyil, başdadır. Bunu sübut etməyə dəyməz. Şanlı tarix geridədir. Ümidsiz gələcək ola bilməz. İtkilər hamıda olur. Həyat isə gəldi gedər. Ölümə insan borçlu olmur. Amma əksəda həmişə gələr. 20 yaşında, abyasın Azərbaycanda. Həqiqət.